Şəmkirin hektarlarla yanıb kül olan torpaq sahələri və əlatsız qalan fermerlər. Gördüyünüz mənzərə Şəmkir rayon Çınarlı qəsəbəsində 500 hektardan artıq olan taxıl sahəsindəndir. Ərazidə sentyabr ayından taxıl səpimi həyata keçirilsə də, hələ də su varılmayıb. Fermerlər bildirir ki, nə rayon suvarma sistemləri idarəsi, nə də rayon icra hakimiyyəti fermerlərin məhv olan təsərrüfatına su verilməsində maraqlı deyil. Yok, su yok, sel yok. Gör ne kadar törf ala boşuna. Allah'ın dostu kim? Ona göre et de kalkacak, un da kalkacak, her şey kalkacak. Gözüm ben ona çıkacağım. Eşidirsiniz, sabah sözümüzü deyirik. Deyirsiniz yaşayın, dolanın. Neden dolanın? Bu boyutta ayak kimi için. Dünyanın xərcini tutuyor. Bizim takımız yağını, suyumuzu verin biz de suluyak. Ne diyorsunuz? Bu neye bakırsın? O otursun bir böğük, bir böğük siz böğününüzü eləyin. Biz insanız, biz de dolanmaz. Artır, neden artırım? Neden dolanım? Sen ver, ben de dolanım. Bu boşluk mayak olacak, görmüşüm orada hiç de yok. Size xahiş edin, görün ağzını, bizim bu sahamıza su verin. Biz de dolanalım, biz de yaşayalım. Biz de balalarımızı bir yana çıkardalım. Fermer Məhəmməd Zeynazadə bildirir ki, onlara taxıl sahələrinə su verəcəklərinə söz versələr də, sentyabr ayından bugünə qədər su üzü görməyiblər. İdarə rəhbərini isə işdə tapmaq olmur. Nə vaxt gedirsən, icra hakimiyyətində iclasdadır deyib günü yola verirlər. Beləcə bu münvalla yazı yaya, yayı payıza dəyişib ili başa vururlar. Nəticədə hektarlarla ərazimiz səriştəsiz su təhcizatçıları üzrünə məhv olub gedir. Gördüyünüz ərazi 152 hektardır, taxıl əymişik, yüksək səviyyədə əymişik, bütün standartlara cavab verir. Torpaq analizinə kim vermişik, yerlər suğurtalı, bütün sənədləri var. Biz arxeyn elədilər ki, taxıl əkin, qorxmayın, su veriləcəkdir. Sentyabr ayının 22-sində səhvi tutarmışıq, aprel ayının 11-idir. Gördüyünüz ərazidə bax, bir dəfə olsun su verilməyib. Bundan indən belə taxıl olar, yandı kül oldu bütün ərazimiz. Hara gedirik su dərəsinə, hansı qurumlara yaxınlaşırıq, bizim səsimizə səs verən yoxdur. Ümid edirik ki, Şəmkir Suvarma Sistemləri İdarəsi hektarlarla susuz qalan əkin sahələrinə su verəcək. Həm yanmaqda olan taxıl sahələrinə can verəcək, həm də fermerlərin ürəyinə az da olsa su səpəcək.